seçmək istəyirsən. Tərcümə oxuyacağıq. Bu cihaz Brail diş cihazıdır. Elə adının da göründüyü kimi interaktiv qorxu görmə məhdudiyyəti olan insanlara Brail əlifbasını daha tez və sürətli öyrənməyə kömək edir. Məs bu qorxunun ixtiraçısı Rəşid Əliyev cihazı təkmilləşdirmək üçün xarici şirkətlərin birindən 215 min dollarlıq qrant qazanıb. İnteraktiv qorxunun düzəltmə ideyasına gəlincə biz də araştırmalarımızı davam eləndən sonra aydın oldu ki bu insanlar yəni əlifba yanı əsasları bilmədiyi üçün bu planşetdən istifadə etmək onlara çətin olacaq. Əvvəl düşündük ki, bəlkə planşetin öz üzərində tədris sistemi yaradaq və s. amma biraz da araşdırma göstərdi ki, biz o istifadəçi bazasını əsası qoymasaq, bu növlərini qoymasaq Nəinki bizimki, digər bu tipli cihazlarda da elənsə, onlarla da çətin olacaq ondan istifadə eləmək. Beynəlxalq arenada satışa uyğun olması və geniş auditoriyanı əhatə etməsi üçün qurğu Azərbaycan, rus, alman, ingilis dilləri ilə tərciz edilib. Cihazla tək hərflər və rəqəmlər öyrənilmir, həm də müxtəlif oyunlar oynamaq olur. Mən rəqəm və ya simvol deyəcəyəm. Sən isə uyğun düymələri qaldır. Ən birinci mini partiyada 50-150 min cihaz arası istehsal etməy planlaşdırırıq və ilk partiyanın satışını biz sentyabr ayında başlamaq istəyirik. İlkin bazarmız bazarımız ABŞ-dir. Burada ə, vəziyyət marketing tərəfdən, satış tərəfdən pozitivdir və daha sonra Avropa bazarıdır. Daha sonra Okeaniya keçirik. Bu günə qədər artıq 3000-dən çox Braille tiç satılıb. Hələlik hər bir qorxu əldə hazırlanır. Vizual görüntüsü 5 dəfə dəyişən qorxu hazırda 8 rəngdə istehsal olunur. Gözləntilər özünü doğruldarsa və tələbat artarsa, növbəti mərhələdə yatırımçı şirkət yenidən vəsait ayıracaq. Bununla da qorxunun kütləvi istehsalına başlanacaq. Səvinə Şükürova, Rifat Əliyev, İTV xəbər.